Herkese salam, kanalıma ve yeni bir videoma hoş gelmişsiniz. Gedirəm mağazına. Bu mağazında bu paxlava bişirmişdim, Türk paxlavası. Onun lavaşını məndən yazıb çox soruşanlar olur ki, hansı mağazadan almışsınız? İnan ki, hər dəfə demişəm, həmişə də çəkirəm. Yəqin ki, tapa bilmirlər. Düzdür, biz də tapa bilmirdik əvvəllər. Sonra bildik ki, baxın, belə bir mağazım var. İndi gedirəm, yaxınlaşdırım, yaxından çəkim. Baxın, nə maqnit deyil, sentralma, nə maqnit deyil, nə də ki, pityorka deyil. Maqnit pityorkaya oxşar bir mağazindir. Hə, indi gedirəm ora, əgər o, lavaşın özündən də olsa, çəkib görsədəcəm. Olmamış olmaz Rusiyanın başqa şəhərlərində. Çünki bizim şəhər ən balaca şəhərdir. Yenə də burada var. Bax, hazır lavaş. Başqa şəhərlərdə də olar məncə. İndi dedim gedim çəkim. Baxın, bax, belə adını gördünüz. Baxın, bu mağazadan alıram mən. Deyirlər ki, pityorkadan alırsan, maqnitdən alırsan. Demək odur ki, yəni ki, yox. Elə-elə bir mağazındır, oradan alıram. Özdə bax, belə bir soyucunun içərisində saxlanır. Hazır testalar var da burada. İndi həmin lavaşdan yoxdur deyə görsədə bilməyəcəm. Baxın, belə hazır xəmirlər satılan yerdə olur ən çox. Deyə baxın, qutarıbdır, burada olurdu həmişə, indi yoxdur. Belə produkt mağazınıdır, nə istəsəz tapmaq olur burada. Nə istəsəz var. Yox idi deyə görsədə bilmədim sizə. İndi özünü də yəqin görübsüz də vloglarımda. Ona görə olsaydı, yaxından çəksəydim, lap yaxşı olardı. Bu əriştirlər çox güzel, dadlı olur. Bunlar. Da baxın, qəşəng tortlar da var. Çox qəşəng olur buranın tortları. Şirniyyatları. Mağazadan çıxdım, indi də gedirəm evə. O lavaşdan yox idi ki, çəkəm görsədəm sizə. Belə bir mağazadan almışam. Bizim bu şəhərdə mən axtarmışam neçə yerdə. Bütün mağazalara demək olar ki, baxmışam, heç yerdə yoxdur. Bircə dənə bu mağazada olur. Bircə dənə burada olur deyə biz hər dəfə də buradan alırıq. Belə maqnitdə, pityorkada yoxdur. Tapa bilmirəm mən də. Gəldim evə, indi də yemək hazırlayacağım, kotlet hazırlayacağım, kotletin içərisində kartuşka əlavə edəcəm, amma qoyacağım biraz qaynasın, çünki qaynanmış kartuşkanı əlavə edəndə çox yaxşı olur. Ben görsən rəndədən də keçirdib əlavə edirəm, amma ki qaynanmış çalışıram ki çox vaxtı qaynadıb əlavə edəm, onda lap yaxşı olur da. İndi bir, iki dənə kartuşkaydı qoydum qaynasın, mən də keçim. Ətini hazırlayım. Bir ədəd yumurta vururam. Mən həmişə kotletə yumurta əlavə edirəm bir dənə. Göy-göyərçisində əlavə edim. Biraz göy soğan əlavə edəcəm. Bir də kişniş var, onu doğrayacağım. Yeməyə iftara hazırlayıram mən. Çünki gün ortaya yeməyim var idi. İndi iftara hazırlayım. Tez bunu bişirim. Sonra da istəyirəm lavaş salat eləyəm. Heç nə, düzdür, hər bir şey var orada, amma ki, heç doğrayıb hazır eləməmişəm da. Dedim, ikinci yeməyə bişirim, sonra salat eləyərəm. Belə iftara var, haradasa 3 saat var, 3 saat kimin yəqin ki, hazır eləyərəm. Mən sarımsaq da əlavə edirəm. Bir dənə belə diş sarımsaq idi. Onu balaca-balaca doğradım. Sarımsaq çox qəşəng dad verir də. Həm də evdə hamı xoşlayır sarımsaq əlavə edəndə. Sarımsağını da əlavə elədim. İndi gözləyim ki, kartuşkalar da qaynasın tez. Onu da əlavə eləyim, bişirim. Dedim, kartuşka qaynayacaq. Kartuş da qızardacam da. Çünki mən həmişə kotlet qızardanda yazanlar olur ki, ilk öncə kartuşkanı qızart,
onun da yerine kotletleri kızart. Mən həmişə elə eləyirəm düzü, amma birdən görsən ki, tələsi olur. Kotletin ətləri hazır olur. Ət hazır olur. Birinci əti qızardıb, sonra kartuşkanı qızardıram. İndi amma dedim elə tez birinci kartuşkaları soyun, qızarınca mən əti hazırlayaram. Yəqin ki, tam. Kartuşkanı koydum qazın üzerine, kartuşka kızarınca ben de dedim lavaş salatının içliğini hazırlayayım. Lavaş salatını o kadar farklı farklı hazırlayanlar var ki, içerisine kök de əlavə edirlər, kişniş de əlavə edirlər, yani farklılar çoxdur. Ama ki, mən göy soğan, pomidor, xiyar, pendir, bir de mal əti var. İndi onu da koyacağım qaynasın, bunlardan istifadə edirəm. Düzdür, əvvəllər məndə hazırlayanda kişniş əlavə edirdim. Sonra uşaqlar xoşlamadı. Mən də əlavə etmədim. Dedim, nə cür xoşlayırlarsa, o cür də hazırlayacağım. Kartuşkanı da qaynatdım, əzdim, onu da qatdım içərisinə. İndi yaxşıca duzunu da əlavə etmişəm, əlimlə qarışdırıram. Mən əlimlə qarışdırmasam elə bilirəm ki, bunun duzu, məsəl üçün, göy, göyərti, ət, heç biri bir-birinə yaxşı qarışmır da. Əlimlə qarışdıranda ürəyimə yatır belə deyim. Tavanda koydum sinsin. İndi kotletlərimi pişirim. Demək olar ki, salatım da çox şeyini hazırladım. İndi əsas ətidir. Ətini qoymuşam qaynatmağa. Düzü salat hazırlamayacaqdım deyə. Ona görə ətini yoxsa səhərdən qaynadardım, hazır olardı. Elə birdən qərar verdim ki, salat da hazırlayayım. Ona görə əti indiyə qalıbdı. Yoxsa səhərdən fikrim olsaydı salat hazırlamağa. Elə səhərdən ətini qoyardım, tez pişib hazır olardı. Xırda-xırda doğramışam, tez qaynayacaq, pişəcəkdi. Kotletləri əsas pişirin. Kartuşkanı bu cür qaynadıb əlavə edəndə görsünüz nə qəşəng olur. Amma ki, rəndədən keçirdib tökəndə, suyu çıxır. Nə qədər də yaxşı olsa, desək ki, yaxşıdır. Amma yaxşı olmur da, sulu olur. Amma bu cür qaynadı və əlavə edəndə suyu çıxmır, qəşəng olur.
Yemeğimi pişirdim, artık hazırdır. Her bir şeyini hazırlamışam. İndi geçirəm salatı, tez hazırlayayım. 5 adet lavaş götürmüşəm. Mayonez, göy soğan, pomidor, pendir, xiyar, bir de ətdən istifadə edəcəm mən. Yani başka ərzaqlar heç nə istifadə etməyəcəm. Salatım artık hazırdır. Hazırladım, bizim iftarımızın vaxtıydı deyə mən salatı biraz tez doğradım. Siz elə bil ki bu cür hazırlayıb soyuducuda bir 5 dəqiqə 10 dəqiqə gözləsəz yaxşı olar. Bu da yeməyim. Artık yeməyimiz də hazırdır. İndi biz iftarımızı açaq, siz də göz haqqınızı halal edin. Bugünlük de bizden bu kadar olsun. Sağ olun. Allah'a emanet olun. İnşallah gelen bir videoda görüşmek ümidiyle. Sağ olun.